2050-ci ilə qədər su böhranının ən yüksək olacağı ölkələr açıqlanıb. Bu barədə Dünya Resursları İnstitutunun statistikasında qeyd edilib. Statistikaya əsasən Azərbaycanda da gələcəkdə su qıtlığı yüksək olacaq ölkələrin siyahısına daxil edilib. Azərbaycan 40-80% göstəriciyə daxil olan ölkələr siyahısında yer alıb. İranda bu göstərici çox yüksək, 80%-dən yuxarı olacaq. Bu sırada Türkiyə, Avstraliya, Qırğızstan, Özbəkistan, Türkmənistan, Əfqanistan və Pakistan da var. İran, Hindistan, Səudiyyə Ərəbistanı, Cənubi Afrika, İraq, Yəmən, Misir, Əlcəzair və İspaniyada da göstəricilər 80%-dən yuxarıdır. Rusiya, Sudan, Kanada, Braziliyada isə su qıtlığının 10% olacağı proqnozlaşdırılır.